Hər vaxtınız xeyir olsun əziz izləyicilər. Bugün sizlərə danışacağımız mövzu daban şporudur. Daban şporu, yəni bizim dildə desək daban mahnısı. Bu problem ən çox səhər tezdən yuxudan duranda və yaxud gün ərzində yeriyən zaman ayağın altında ayağa tikan batır, ya iynə batır, belə bir hiss yaradır. Bu isə daban sümüyünün çıxacağında yaranan bir kristaldır. Bu kristalı oradan qırıb dağıtmaq lazımdır ki, bu cür narahatçılıq verməsin. Demək olar ki, əhalinin ən azı bir 10%-ində bu cür problemlər var və təəssüf ki, çox adamda müalicə üsulunu dəqiq bilmir. Əvvəllər biz özümüz də bunun müalicəsində ultrasəs və yaxud lazer terapiyadan istifadə edirdik. Bu da cəmi 1-2 ay ərzində ağırlar azalda bilərdi. Amma indi daha yaxşı, daha müasir texnologiyanın inkişafına əlaqədar olaraq bununla, bu problemlə bağlı zərbə dalğa aparatı artıq kəşf olunubdur. Biz bu zərbə dalğa aparatı vasitəsilə demək olar ki, bir neçə prosedurda, hətta ilk gündən belə xəstənin ayağında olan daban şporuna öz təsirini göstərə bilir. Zərbə dalğa aparatında sırf daban şporundan bağlı proqram var. Həmin proqram vasitəsilə 1800 zərbə verir və 10-15 gün ərzində istifadə edirik. Bu da daban şporunun qalınlığından asılı olaraqdır. İstifadə olunur və belə deyək, artıq birinci-ikinci prosedurdan sonra xəstə özü yerişində, hərəkətlərdə özü artıq hiss edir ki, artıq ayağında əvvəlki ağrılar yoxdur. Bunu isə belə göstərək, həmin daban şporu yerləşən nahiyədə istifadə edirik və zərbənin sayı gücü sırf proqram çərçivəsində təyin olunmuşdur. Artıq bizim burada nə zərbənin sayını, nə gücünü təyin etmirik. Çünki proqram özü hamısını verir və həmin proqram vasitəsilə bunu icra edirik. 10 gün ərzində isə istədiyimiz nəticəni əldə edirik.